Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şairə Nazilə Səfərli ilə tanınmış jurnalist Xoşqədəm Hidayət qızı arasında devam edən qalmaqala son qoyulub. Milli Azbakufus azı istinadən xəbər verir ki, Hidayət qızının şikayəti əsasında Nizami rayon polis idarəsi tərəfindən axtarışda olan Səfərli bugün saxlanılıb. Səfərli məhkəmə qərarına uyğun olaraq 500 manat məbləğində cərimə olunub və bununla da onun üzərindən axtarış tədbirləri götürülüb.